Aziz ve değerli izleyicilerimiz, biz bugün Mingəçevir şəhərindəyik. Gəlişimizin səbəbi bir izleyicimiz tərəfindən oldu. Gözəl bir igid qardaşımız. Xarici görünüşü kiçik olsa da çox böyük ürəyə sahibdir qardaşımız eşitdiyimizə görə. Düşmana çox böyük zərbələr vuran, düşmanı çox əzişdirən bir qazimizdir. O qazimiz burada Mingəçevir şəhərində bir çayxanada çalışır. Biz gəldik ki, Vüsal Məmmədovu sizinlə tanış edək. Allah bütün döyüş iştirakçılarını qorusun, qazilərimizə şəfa versin. Allah bizləri ahirətdə şəhid qardaşlarımıza nökər qərar versin. Mən Məmmədov Vüsal İskəndəroğlu, Ağdam rayonunun Yılxıçı kəndindənəm. Müharibə başlayan əsnalarda... Məcburi köçkünsün sən? Bəli, Ağdam rayonundanam. Bizim kəndimizdə ilk Qarabağ müharibəsində erməni işğalına məruz qaldı. Həmin vaxtdan bəri babamızın qəbri, evimiz, ata ocağı hamısı orada oldu. Açıq bütün Qarabağlılar kimi də o günün həsrəti ilə yaşayırdıq. Oradan çıxanda haradasa birinci, ikinci sinifdə oxuyardım. 1987-ci il təvəllüdlüyəm, ailəliyəm, iki övladım var. O vaxtdan köçəndən Mingəçevirdə məskunlaşmışıq, məcburi köçkün kimi. Müharibə oldu, müharibə xəbərini eşidəndə efirlərdə göstərdilər ki, müharibə başlayıb. Mən özüm kirayədə yaşayıram və qalmaq istəmədim açığı, heç kimlə qardaşlardan geri qalmaq istəmədim. Bilirsiniz, atam, anam kiminsə evində qaçqın olaraq məcburi köçkün kimi yaşayırdı, müvəqqət olaraq nə vaxtsa ev verilərsə deyə. Evdə bir otaqlı olduğuna görə uşaqlar böyüdüyü üçün mən kirayəyə çıxmağa məcbur qaldım artıqı. Kirayədə qalırdım iki uşaqla, ailəmlə birlikdə. Həm də uşaq böyüdükcə səsküy, atam əməliyyat olunmuşdu, başından səs olmazdı. Həm də sıxlığa görə müharibə başlayan ərəfəsi işləyirdim, çalışırdım. Müharibə başlayanda ailəmlə qərara aldım ki, əslində valideynlərimin xəbər olmadı həmin vaxtı, çünki ayrı qalırdım. Bilsəydim, evim tək oğlu olduğuma görə valideynlərim... Bəli, evin tək oğluyam, ailəliyəm. Bacı var başqa rayonda, Neftçalı rayonda ailəlidir. Allah xoş gəlsin. Sağ olun. Yoldaşımla qərar aldım ki, yoldaşımı göndərim atası gilə, geçsinlər, orada qalsınlar, mən müharibəyə gedim. Evdə qərara gəlin bacımızla. Bəli. Əvvəla dedi ki, bəs bu iki körpə uşaq bəlkə şəhid oldun. İki körpə uşaq. Dedim, gedib şəhid olanların da... Dedim, gedib şəhid olanların da övladı var. Onlar bunu gözə alırlarsa, övladlarını gözü yaşlı, ailəsini gözü yaşlı qoyurlarsa, demək... mənim də uşağım onlardan artıq deyil, açığı. Və ailəmi apardım, göndərdim daha doğrusu, Bərdədə Cəlli kəndinə göndərdim. Özüm buradan müraciət elədim, Mingəçevirdə qeydiyyatda olduğum üçün müraciət elədim hərbi komissarlığa. Hərbi komissarlıq dedi ki, siz Ağdam hərbi komissarlığında qeydiyyatdasınız, biz teleqram göndərək ora, oradan sizi çağırarlar. Aradan iki gün keçmişdi, teleqram gəldi, zəng elədilər, dedilər ki, gəl, getdim. Allah qismət elədi, mənə də döyüşməyi qardaşlarla bir yerdə. Ne, üzr istəyirəm, Bərdəyə ailə uşağı qoydunuz, yəqin onlar özü uzaq getmək istəmədi. Çünki Bərdənin özünü də raketlə vururdu düşmanlar. Həm də ki, sadəcə qohum olaraq Bərdədə olduğu üçün qohumlar, belə deyək, ana tərəfim, qaynanam gil orada olduqları üçün yoldaşımın... Ana tərəfində Bərdədidir, doğma xalam qızıdır yoldaşım. Sağ olun. Getdim müharibəyə, döyüş başladı. Nasıl istiqamətdən olsun? Zəngilan-Qubadlı istiqaməti. Zəngilan-Qubadlı istiqamətində döyüşlərdə oldum. Qubadlıya girəndə Xanlıq kəndi istiqamətində döyüşlərdə, kəndə girən ərəfəsində minamyot valnası deyirlər bizdə. Yaxın məsafəyə düşdü. Evin digər tərəfində olduğum üçün qəlpə tutmadı açığı, sadəcə olaraq dalğası tulladı, evin yaxın məsafəsində yerdə su çəni var idi. Sol tərəfindən getdim başım, qolum, qılçam, güclü zədə aldı.
qulağımın biri tutulmuş da sonra. Əllərimin iki barmağımı həmin müddətdə bu müharibədən gələnə kimi bu iki barmağı hiss eləmirdim. Qolumda, kökündə uyuşmalar olurdu. Başım zədə aldığı üçün sinirlər... Balnıya düşdüyüdən sonra davam elədin mi döyüşlərimi? Bəli. Qayıtmadım. Yox, qayıtmadım. Döyüşdə də qaldım. Orada qaldım. Çünki mən TKM olaraq döyüşürdüm. Tağım komandirinin mavini olaraq döyüşürdüm. Özüm... bizim tağımda hamısı ailəli idi. Mənim kimi könüllü, canla başla döyüşməyə gələn ailəli adamlar idi hamısı. Hərəsi bir ailənin başçısı idi mənim kimi. Səfərbərliklə var idi, könüllü var idi, hamısı ailəlilər idi. Demək olar ki, müddətdə əsgər bizdə yox idi. Döyüşə başladıq, döyüşü uğurla başa vurduq, sevinirdik hamımız, düzdür. Arada itkilərimiz olurdu. Təəssüf ki, onları bir daha belə deyək, görməyəcəm, çünki çörək kəsdiyim oğlanlar idi. Otururduq, çörək yeyirdik, belə deyək də, sağlıq deyildi ki, inşallah hər an öz torpağında bir-bir gedib oturaraq döyüşərik, çörək yeyərik. Ancaq döyüşə girdikdən sonra birimiz əysik qalanda, o... Olmurdu. Arzularından biri gedirdi, biri əsilirdi. Təbii ki, şəhidlik yüksək zirvədə hamımız onu gözə alıb bir-bir kəndləri alırdıq. Ancaq qarşımızdakı dinsiz, imansız kafirdir. Körpə uşağa zülm etmiş, qadınları zülm etmiş, Allahdan qorxusu olmayanlardır. Ona görə də ki, açığı biz də bir növ qəddarlaşmışdıq, çünki həmin ərəfələrdə xəbəri gəlirdi ki, Gəncəyə bomba atdılar, Bərdəyə bomba atdılar. Hələ əsasən də Bərdəyə bomba atanda telefonda kadr gördüm mən, internetdə paylaşılmışdı deyə. Mənim də ailəm, uşağım Bərdədə olduğu üçün Bərdənin həmin kəndin yaxınına raket düşmüşdü. O raketin qəlpələri yerlənçəkdə yerlənən bir körpə qız uşağına dəymişdi. Elə bilmişdim ki, öz uşağıma dəyirdi. Yəni, hətta mən düzdür, bunu qeyd eləyəcəm eləməyinə, mən medal uğrunda döyüşməmişəm. Və bugün medaldan əmrə tabiəsizlikdən məhrum olunduğuma görə də təəssüf eləmirəm. Həmin vaxtı biz orada eşidirdik. Onlar bizim millətimiz, bizim döyüşümüzü, bizim cəsurluğumuzu buradan izləyirdilərsə, biz də oradan buranın xəbərini alırdıq və ona görə ruh yüksəkliyi ilə və yaxud da qisas hissi ilə döyüşürdük. Bərdənin qisasını, Gəncənin qisasını, Mingəçevirin qisasını artıqlaması ilə aldıq demək olar ki. Yəni, ən azından öz tağımın adından deyə bilərəm ki, artıqlaması ilə aldıq. Çoxlu qənimətlər oldu. Beləliklə, döyüşü başa vurduq, 31 nəfərlə döyüşə girdik. Təbii ki, mən bugünə kimi müsahibə verməmişəm açığı. Sizə də çox saylı istəklər olubdur deyən, nə onların sözünü, xətrini istədiyimə görə sözləri yerə düşməsin, sizi də sahib hörmət etdiyimə görə YouTube-da izləmişəm şəhid ailələrini, qazilərimizi necə axtarıb aradığınıza görə. Allah razı olsun, ona görə də bu müsahibəni gerçəkləşdirdik. Əslində, çünki mənim həm biraz travma aldığıma görə əsəblərim yerində deyil. Əsrən danışıq qabiliyyətim bir o qədər yaxşı deyil. Ona görə... Hal-hazırda müharibədən gələndən bugünə kimi çayxanada, belə deyək də, el arasında deyilən çayxanada işləyirəm. Nə qədərdir gündəlik? Gündəlik... Baxır da belə deyək, gələn müştərilərə görə 8-9-10 manat alıram. Bu sizin ödəyirmi, sizin kira keçinizi, kommunal xərcinizi, dolanışığı? Valla açığı deyim, belə şey düz deyik deyəndə deyəcəklər ki, qazidir deyə belə ağlayır, ay kömək istəyir. Yox, yenə deyirəm, mən vətən üçün döyüşmüşəm. Təbii ki, şəhid olmaq niyyəti ilə getmişdik, qismət olmadı, belə oldu. Qardaşlarımla birlikdə bayrağa pükülüb gəlmək daha yaxşı olardı.
Ancaq olmadı. Özünüz də mömünsünüz? Bəli. Olmağa çalışırıq. Allah layiqli bəndə də olmağa çalışırıq. Çünki ölüm həyəcanını, ölüm qorxusunu da orada gördüyümüzə görə, ölüm anını az çox yaşadığımıza görə, özüm də zədə aldığıma görə, komada olduğuma görə bir neçə saat özümdə olmadığına görə, yəni o anları az çox şuur altı qaldığına görə bilirəm necə şeydir. Ölüm də haqdır, qəbir də haqdır, yəni bu qaçınılmazdır. Ona görə gec olmadan Allah Taala mənə ikinci bir həyat veribdir. Bağışlayıbdır, get ailənin övladlarının içinə. Mən də bunu Allaha layiqli bir bəndə olaraq davam elətdirməyə çalışıram. İstəyirəm ki, övladlarım məndən fəxr eləsin. Sadəcə olaraq bu dəqiqə vəziyyət elə bir şəkildədir ki, həm əvvəlki canım üstümdə deyil, əvvəlki kimi hər işə girə bilmirəm, çalışa bilmirəm. Ağrılarım var. Məsəl üçün, hava soyuq olanda ağrılarım artır, güclənir. İndi də başqa... Əsas sinir ağrılarıdır. Sinir ağrılarıdır. Əlim yığılır, ayağım yığılır, köhdən ağrıyır. Yığışır barmaqlarım, əlim köhdən buradan vurur. Ağrılar başımda güclü ağrılar tutur, başımda cəd aldığına görə. İndi bu işlədiyiniz yerdə də namazınızı da qılırsınız, hə? Bəli, işlədiyim qardaş da din əhlidir. Allah ondan da razı olsun, gələn gündən bugünə kimi ehtiyaclarıma da kömək eləyibdir. Maaşımdan əlavə nə ehtiyacım olub, çətinliyim olubdur, artıqlaması ilə görürsən əlavə də verib, işlərimə köməklik eləyir, bir işim çıxanda yoluna qoyur. Sağ olsun, var olsun. İndi... Düzdür, yenə də çətinlikdir, çünki kirayada bu dəqiqə ailə saxlamaq, həm də belə deyək, yarımcan bir şəkildə özümü gələndən bugünə kimi müalicə elətdirə bilməmişəm ki, doğru düzgün şəkildə bir canım salamat olsun ki, doğru şəkildə işləyə bilim. Hava soyuq oldu, yenə dediyim kimi ağrıyıram, işləyə bilmirəm, qalıram belə, elə işimi çoxum. İndi ən yüngül iş mənim üçün görə bildiyim, bacara bildiyim bir dənə iş bu dəqiqə çayçı işidir, kafe işidir. Özüm təhsilliyəm, oxumuşam, turizmi bitirmişəm mən. Əvvəllər də təhsil şöbəsində, kollecdə işləmişəm. Oxumuşam, savadım var. Bir neçə dil bilirdim, Bakı Avropa oyunlarında, burada Mingəçevirdə kano yarışları keçiriləndə İngiltərə komandası ilə belə deyək, Rusiya komandasının olan binaları supervizorliyi mənə vermişdilər ki, çünki dil bildiyimə görə idmançılarla. İngilis dili, rus dili təmiz bilirəm. İngilis dilin düzdür, uzun illər keçib aradan, 2015-dən bəri yadırqamışam, çünki ailənin ehtiyaclarına görə... O gələcəyi məşğul ola bilərsiniz, yenidən hazırlaşıb nədəsə? Təbii ki, ixtisasım turizmdir və ixtisasımla bağlı hər hansı bir otelim olsun, neçə illərdə onsuz da kafe sistemindəyəm və özüm də turizmi bitirmişəm, otel sistemini bitirmişəm deyə anlaşım. Təhsiliniz var, bacarığınız var, tərcüməçi kimi də çalışmışsınız. İndi bir izləyicimiz oldu, izlədi, yüksək maaşla sizə iş təklif elədi ki, siz bunları bilirsinizsə hazırlaşın, bizlə çalışın. Çalışarsınız mı? Allah razı olsun deyərəm. İnşallah, Allah nəsib eləsin. Çünki hər kəs övladlarının gələcəyi üçün bir şeylər eləməyə çalışır. Övladlarım üçün nəsə eləməyə çalışıram ki, onlar üçün bir şey qoyub gedə bilim. Yəni, ən azından dövlətinə yararlı bir vətəndaş olsun. Öncəliklə, harda olurlarsa olsunlar, xaricdə oxusalar da, xaricdə işləsələr də, gənclərimiz, indiki nəsil, böyüyən nəsil. Təbii ki, insan uğurlar qazana bilər, irəliyə gedə bilər, ancaq kim olduğunu, keçmişini, torpağını, millətini, şəhidini, qazisini, bu torpaqları ona əldə edib verən canı bahasına, qanı bahasına əldə edib verən şəhidlərini unutmasın bu gənclər, qazilərini unutmasın bu gənclər. Çünki yad etsinlər ən azından şəhidlərin ailələrini, çünki onların uşaqları bu dəqiqə hamı kimi istəyir ki, hər axşam mənim də övladım, hər axşam mənim yolumu gözləyir ki, atam işdən gələcək əlində sunkası ilə. Mənə nə alıbdır? O şəhidlərimizin də övladları atasının yolunu gözləyir hər axşam.
biri başını alladır ki, nə vaxta gələcək, deyə bilmir. Biri deyir, uşaqdır, başa düşmək istəmir. Çox cədindir, təbii ki, onu yaşamayan bilməz. Onu yaşamayan bilməz, ona görə çalışın sizin üçün, sizin gələcəyiniz üçün, sizin əminamanlığınız üçün, torpaqları sizə qanı bahasına, canı bahasına təhvil verən o igidlər üçün onların övladlarını yad edin. Onların övladlarının sahibsiz olduqlarını hiss eləmələrinə özlərinə izin verməyin. Hər zaman yanında olun ki, tək olmadıqlarını, ataları şəhid olduqdan sonra tək olmadıqlarını, sahibsiz olmadıqlarını bilsinlər. Dövlətinin, millətinin yanında olduğunu bilsinlər. Yəni, ən azından mən sağam. Ailəmin başındayım. Yarımcan da olsam, 3 manat, 5 manat da olsa ailəmin içinə aparıram. Atasını görür ən azından. Əli boş da geçsəm atasını görür. O ona bəsdir. Amma o şəhid ailəsinin övladı atasını görə bilmir. Və bir daha da görməyəcək. Sadəcə olaraq məzarına gedib baş daşından təsəllisini alır. Allah köməkçi olsun. Ona görə də çalışın şəhid ailələrinə sahib çıxın. Övladlarına sahib çıxın, onların oxuması üçün çalışın. Vardır, dövlətdir, puldur, hamısı bugün var, sabah yoxdur. Bugün yoxdur, yenə sabah var. Yəni, bu əldə olunan uğurlardır hamısı. İnsana onun övladı yekələr gələcəkdə sənin elə bir qapıdan əlindən tutar ki. Yəni, ona görə o bir məsəl var, deyir, əl tutmaq Həzrət Əlidən qalıb. Yəni ki, mən özüm üçün heç nə demək olar ki, bəlkə də istəmirəm, amma şəhid ailələrini ən azından yaddan çıxartmaq lazım deyil. Bu bizim borcumuzdur, elə mənim də borcumdur. Qaziyəm deyən, hə elə, mən qaziyəm, şəhid ailəsi kimi mənə də baxılsın, yox. Mən özüm də axtarmalıyam. Qazilər də şəhid ailələrini axtarmalıdır. Biz qazilər də bugün ailəmizin içindəyik. Amma şəhid ailəsinin, ailənin başçısı bugün ailəsinin başında deyil. Neçə illərdə arzusunda olduğumuz torpaqları Ali Başkomandanın əmri ilə, təbii ki, onun göstərişi ilə, onun bugünə kimi qurduğu siyasətlə, hərbi siyasətlə torpaqları azad etdi. Təbii ki, döyüşən bizlərik. Amma belə deyək, başımızda olan zabitlərimiz, savadlı zabitlərimiz, savadlı rəhbərlik, onların cızdığı yolla, planla biz bu döyüşü qalib gəlmişik. Öz başına hamını o torpağa səpələməklə torpaq əldə olunmur. Ağıllı siyasətlə, ağıllı hərbi strategiya ilə torpaqlar əldə olunur. Ona görə də çox sağ ol deyirəm Ali Başkomandana. Çox sağ ol deyirəm bizim başımızda olan, bizlə bir yerdə çiyin-çiyinə döyüşən zabitlərimizə. Başda döyüşün ilk günündən axır gününə kimi, zəfər gününə kimi bu döyüşlərin hamısına rəhbərliyə edən zabitlərimizə təşəkkür edirəm. Ki bu şərəfi bir Qarabağlı olaraq bu şərəfi bizə yaşatdılar. Bir neçə ildən sonra təbii ki biz də torpaqlarımıza qayıdacağıq. Mənim üçün iki qat şərəfdir. Həm o torpaqlara qayıdacağım, həm də o torpaqların azadlığı uğrunda döyüşən bir oğul kimi o torpaqlara qayıdacağım. Və o torpaqlarda biri var, belə deyək də, başqalarının döyüşüb aldığı biri də var ki, o torpaqlarda sən özündə döyüşürsən. Yəni ki, o torpaqda addımlamağa, yeriməyə, ən azından qürurla, məğrur hissinə yeriməyə haqqım var o torpaqlarda. Ayağımı, hətta sevinirsən. Təbii ki, o torpaqlara ayaq basanda, mən elə bilirəm, mən Qubadlıda döyüşmüşəm, Zəngilanda olmuşam və mən elə bilirəm ki, Laçın istiqamətinə də getmişik. Kəşfiyyat, bu hərbi sirdir, bunu deməyim, girməyim. Amma yəni, o torpaqlar belə Qubadlıda heç vaxt olmayan dili kimi, Qubadlının özü mənə elə bir doğma gəlirdi ki, elə bilirdim ki, Ağdamdayam. Elə bilirdim ki, bəlkə elə köçdüm Qubadlıya. O qədər doğmalaşmışdı ki, Qubadlı. Sadəcə olaraq, indi biz Ağdam yolu gözləyən bir Ağdamlı kimi, bir tərəfimdə Kəlbəcərdir, ana tərəfimdə. Sadəcə Qubadlı döyüşlərində, Qubadlı torpağında, belə deyək, Zəngilan torpağında baxırsan ki, hər qarışı cənnətdir. Həqiqətən də çox
xoşbəxt, çox şanslı bir gələcək nəsil yetişir. Çünki düzdür, hələ o torpaqlara gənclərimiz ayaq basmayıbdı, amma getdikdən sonra o torpaqların dəyərini anlayacaqlar, biləcəklər və çalışsınlar Azərbaycan torpağının hər sərvətini, hər qarışını doğru şəkildə dəyərləndirsinlər, Azərbaycanı doğru şəkildə təmsilləsinlər. Allah köməyim olsun. İndi bura hara yerləşir? Bura Mingəçevir şəhəri Səməd Vurğun Parkı gedir. Səməd Vurğun Parkında bir neçə çayçı var. Burada Aynəbənd çay evi deyilən yerdə işləyirəm, çalışıram bu çay evində. Müharibədən gələndən bir yerdə çalışdığım qardaş deyirəm, doğma qardaş deyilik. Amma qardaş kimiyik. Doğma qardaşım olmasa da mənə qardaşdan da yaxın olub, Allah ondan da razı olsun. Ondan bir yerdə çalışıram, bugünə kimi də çalışırıq bir yerdə. Özü el olub ki, heç özünə ehtiyac deyil, sadəcə mən işsiz qalmayayım deyən çayçını heç vaxt təhvil verməyib ki, çörəyim olsun, ruzum olsun, köməkli eləyibdir, Allah ondan razı olsun. Burada hamımız çalışıram. Valla sizlərə hamımız boşdur qardaşım, var olun. O bizim borcumuz idi, gedib döyüşmüşük. Biz nə medal üçün döyüşməmişik, nə gələndən sonra bizi axtarsınlar, bizi çəksinlər, göstərsinlər deyə. Biz gedəndə birincisi ölümü göz alıb getmişdik. Amma sizləri çəkmək yaxşıdır ki, qoy gənc nəsil baxıb, üzr istəyirəm, bəzi xoşagəlməz verilişləri izləməkdənsə, qazilərimizi, şəhidlərimizi izləyib tanımaq daha gözallar gənc nəsillər üçün. Allah razı olsun sizlərdən. Bugünkü gəlib bizi axtarırsınız, arayırsınız. Yəni, belə gəlməyə də bilərdiniz, nə vacib idi. Belə baxanda, amma bugünkü siz gəlirsiniz, axtarırsınız, ilk dəfədir açığı, ona görə müsahibə verirəm, Allah sizdən razı olsun. Əgər, nə bilim, şans olarsa, bir imkan olarsa, yəni bir şərait olarsa, məsəl üçün kirayədə çətinlik olur, kirayədə iki övlad saxlamaq, özünüz bilirsiniz ki, çətindir, iki məktəbə gedir bunun, valla. Açığı, əyni başı uşaqdır, başa düşmür. Ona görə gəlir, bir də görürsən, deyir ki, ata. Buradan sizin toplam gəliriniz 250-300 manat olar, yəni aylıq. Başqa gəlirim də yoxdur. Bizə dənə də 60 manat dövlətdən çörək olur, başqa heç nə. 120 manat kirayə ödəyirəm. Arıca bir ayda 60-70-80 manat kommunalım gəlir. Belə uşağın yeməyidir, məktəbidir, əyni başıdır, borcundur, xərcindir, ora-bura hesablayanda görürsən ki, çıxmır, alındıra bilmirsən. Hətta bir şey açıq ürəyimdə qalıb, onu mütləq deyəcəm, çünki inciyəm o barədə, onu mütləq qeydə almaq istəyirəm, bilinsin ki, belə şeylər də olur, çox təəssüf ki. Mən müharibədən gələndən sonra, dediyim kimi, çayçıda işlədiyimə görə kirayəni biraz çətinliklə verirdim. Pulu düzətməkdən ötürü bir neçə günlük Bakıya getməli oldum, kirayəni verə bilmirdim deyən çalışmaq üçün. Ailəmi qoydum evdə, getdim Bakıda bir neçə günlük iş var idi ki, onu işləyim ki, çayçı ilə düzəldə bilməyəcəkdim o pulu. Getdim Bakıya çalışmağa. Evviyyəsi dedi ki, dedim 3-4 gün səbr elə gələcəm. Evviyyəsi zəng elədilər evdən ki, evviyyəsi gəlib qapıya. Deyir ki, ya kirayəni ver, ya da tələbələr, belə deyək də, bu institutsiyada açılan vaxtı tələbələr gəlirdi. Tələbələrdən daha çox bilirsiniz, kirakeşlər pul alır. Ona görə dedi ki, sənin pulu mən qan eləmir, ya çıxırsan, ya da tələbənin verdiyi pulu ver, elə pulu ver, ya da ki, tələbə yerləşdirdim, çıx. Amma siflər siz qalırdınız orada? Mən qalırdım, bəli. Bəli, bilirdi və hətta müharibədən öncə də onun evində qalmışdım. Qeyd eləməyəcəm kimdir, Allahı bilər, özü bilər, ancaq yenə deyirəm, ən azından 4-5 gün səbr eləyə bilərdi ki, Qarabağ qazisidir, qoy getsin. Biz ona güvənmişik, o torpaq alıb veribdir. Bir 3-4 gündə güvənək pulumu da gətirib verər yəqin ki, eləyər bunu, onu bacaran, bunu da bacaran.